Sabahınız xeyir olsun dostlar. Xəzərə baxırsınız. Səhər mərkəzi efirdədir və biz bu studiyadayıq ki, sizə maksimum maraqlı, faydalı məlumatlar verək və bugün çox maraqlı 3 qonağımız var. Qonaqlarımız haqqında sizə birazdan məlumat verəcəm. Dostlarım da salamlaşsın. Sizə uğurlu, gözəl, bol qazancılı bir gün arzu edirəm. Sabahınız xeyir dostlar, hər yeni səhər, yeni həyatın, yeni günün başlanğıcıdır. Siz də istəyirsiniz, həyatınız, gününüz gözəl, pozitiv, şən keçsin, faydalı keçsin. Onda bizi izləyin, Turalı, məni, Xəzəri, səhər mərkəzini izləyin, tutunu, sabahınız xeyir olsun. Turalı məni. Turalı məni, sonra vaxtımız qalsa tutuya da baxa bilərsiniz. Hər səhər istəyirəm, nəsin, maraqlı bir məlumatla başlayayım, amma hər şey gəlir, yenə də tıxacların üstündədir yanır. Ona görə sabahınız xeyir olsun. Bakıda dəhşətli tıxaclar var, amma bu demək deyil ki, biz gecikmişik, biz gecikməmişik, biz vaxtında gəlmişik. Biraz belə adrenalinli, çox adrenalinlik. Sürücülərə üzümü tutub, öncə xahiş edirəm, nə olar? Siz ola bilər tələsmirsiniz işə, bəlkə kimsə tələsir, nə olar? Yolun sağına keçin, 20 ilə, 10 ilə sürün və bir xanım sizi 40 ilə ötəndə əsəbləşib 100 ilə onu ötməyə çalışmayın. Hər şey yaxşıdır. Keçib qabaqda tormuz verib, nəyəsə sübut eləməyə çalışanlar da var. Bəli, bəli, yəni hamı gedib çatacaq, hər şey yaxşı olacaq. Ən pis halda biz canlı efirə gecikə bilərik, onu da gecikmirik. Yəni ki, bu... Məncə də biraz anlayış göstərmək lazımdır. Düzdür, 8-ə 10 dəqiqə qalmış, 12 dəqiqə qalmış çıxdım. Məktəbə gedməliydim hələ mən. Və artıq... Məktəbə gedən yol yaxşı olmalıdır sənə, qaydanda problem olur. Qaydanda bir balaca orada tıxaclar var idi və yol üstə ilə bizim dostlarımızla, məkdaşlarla danışırdıq. Bülbül prospekti tamamilə dayanıb, Sahil metrosu ətrafı dayanıb, Xəqani küçəsi dayanıb. Bunlar hamısı formulanın qoyduğu, formula 1-in keçiriləcəyi yollardır əsasən. Buna da anlayışla yanaşmaq lazımdır. Bu yarış həm bizə lazımdır, həm ölkəmizə lazımdır, həm hər birimizə lazımdır ki, müvəqqəti narazılığa görə üzr istəyirik. Əfəndi də finaldadır. Əfəndi finaldadır. Təbrik edirik, çox gözəl çıxış idi, performans idi. İkinci yarım final ayın 20-si keçiriləcək. Düzdür, sosial mediyada mən... 20-si də final olacaq. Sosial mediyada mən baxdım insanların kommentlərinə, müraciət şərhlərinə. Biraz açığı üzüldüm. Yəni, nəticə olaraq ölkəni təmsil edir Samirə və bizim üçün nəsə etməyə çalışır. Çox həyəcanlı idi. Hətta sonda belə dişləri-dişləri dəyirdi. Amma finala keçdiyini öyrənəndə də inanılmaz, yəni... Orada olmaq istəyərdim Samirənin yanında. Nə gözəl, mən sevindim ki, finaldadır. İnşallah qalib də olar və Samirə səhnəyə çıxanda artıq mahnının ilk notlarından o zaldakı coşku bir daha Matahari'nin uğurlu bir seçim olduğunu göstərir. Odur ki, kim ki deyirdi, ay finala çıxmayacaq, ay nə bilim paltarını bəyənmədim, ay nə bilim niyə burada belə getdi. Yeri gəlmişkən Azərbaycandan səs vermənin nəticələrini Eldar və Nigar səsləndirəcək, açıqlayacaq. Bunu da bu məlumatda dünən artıq yayıldı. Vaxt var idi o məlumatlar, xəbərləri mən deyirdim. Amma indi... Yox, əslində bu da çox sevindirici. Bizim qaliblərimiz Eldar və Nigar Azərbaycandan olan balları Eurovision-da onlar açıqlayacaqlar deyəcəklər. Nə bilim, nəsə mən istəyərdim qalib olaq. Çağırarıq Eldarı da efirə. Mən də istəyərdim. Çoxdan da belə istəyirəm nəsə belə bir tədbir keçirilsin. Düzdür, formula keçirilir hər ilə, amma bu il tamaşaçısız olacaq. Tamaşaçısız. Nəsə istəyirəm ki, belə o coşku, turistlər, həm cəmat dolansın, həm də ki Eurovision bizdə olsun. Niyə də olmasın? Turistlər gəlsinlər, həm Bakını görsünlər, həm bir xəbər verək ki, onların bəlkə kimisə xəbəri yoxdur ki, biz Qarabağı qaytarmışıq artıq, Azərbaycan bütöv bir ərazidir. Ay, sağ olun. Yəni, artıq qalib ölkə olaraq, bilmirəm, məncə fərqli olacaq. Keçin orada əyləşin. Keçin orada əyləşin sözünü demək istəyir adam. Keçin oradan əyləşin. Yaxşı olacaq, inşallah, yaxşı olacaq. Mən bir dənə qonaqları anons eləyim. Buyurun. Sonra sən zəhmət olmasa deyərsən xəbəri. Belə ki, bugün... Ümumisəyinə mənim belə maraq dairəmdə olan astrolog qonağımız olacaq, Sabirə xanım Cəfər olacaq. Daha sonra bütün xanımların, həmçinin bəylərində... Onun da sizə birbaşa aidiyyatı var. Olsun getdincə, biz bugün Ümumisəyinə... Olar mən Etibar Əsədli gələndə artıq qaydar astıca, biraz yaxşı manlara qulaqsaraq. Çünki Etibar Əsədlidir, piyanist Etibar Əsədli bizim həmyerlimiz də, hal-hazırda Azərbaycandadır, bilirsiniz ki, o Fransada yaşayır, fəaliyyət göstərir. Ginekolog demişkən, mövzumuz olacaq klimaks dövrü və 50 yaşında qara bəbir ləqəbi ilə tanınan Naomi Campbell ana olub. İnstagramda şəkillərini paylaşıb uşağını, bilmirəm nə dərəcədə. Nə olsun, Bakıda 63 yaşında da xanım ana olub.
Yani. Ama onun adı Naomi Campbell değil. Naomi Campbell da Naomi'ye. Allah saxlasın bütün doğulan uşaqları. Yeri gelmişken son zamanların statistikasına göre en çok verilen oğlan uşaqlarına verilen adların biri Polat'dı, o birisi Xudayardı. Çok güzel. Bu məlumatı bu yaxınlarda mənə rastıma çıxdı. Allah bütün yeni doğulan uşaqları saxlasın. Dünən şəhidimizin bir övladı dünyaya gəlib, bu xəbərdə yayıldı. Allah hamısını saxlasın. Və biz də bizi yaşadanların bizə əmanətlərini yaşatmaq üçün qazilərimizin daha tez müalicə olunub öz normal həyatlarına qayıtması üçün Yaşat Fonduna iyanə etməyi unutmuruq. 1-5-10-20-50 yazarıq, 81-10 nömrəsinə göndəririk. Bu məbləğ bizim telefonumuzun balansından silinir və təbii ki, ümumiyyətlə iyanə edən adam özünü həmişə xoşbəxt hiss edir. Hə, o energetika var insanda olur. Bəli, bu xoşbəxtlik hormonların səviyyəsində artırır. İnsan bir haradasa mənəvi rahatlıq da tapır bununla ki, kiməsə kömək etdim, kiməsə dəstək oldum və nəticə itibarilə bu hər birimizin borcudur. Və elə borcumuzdan söz düşmüşkən, mayın 25-ində keçiriləcək bir marafon var. Bu Diaspora Dəstək Fondunun təşkilatçılığı ilə və Yaşat Fondunun birgə layihəsidir. Yaşat marafonudur, dünən məşqləri idi artıq, oradaydım, hazırlıqlar gedir. Türklər demişkən, tüm hızıyla. Mayın 25-də, akşam saat 9-da Dövlət Televiziyasında, Azərbaycan Dövlət Televiziyasında yayınlanacaq. Orada baxarsınız. Bu marafona bütün dünyada yaşayan Azərbaycanlılar qoşula bilər. Bu, həmçinin də Azərbaycanda yaşayanlardır. Hər kəs qoşula bilər əslində ora. Orada bütün məlumatlar veriləcək. 3 saatlik marafon olacaq. Bu da öz yerində. Yəni, o marafonda müraciətlər konsert şəklində olacaq, yoxsa formatı necə olacaq? Demək, orada həm şəhid övladlarının danışıqları olacaq, müraciətlər olacaq, həm qazilər olacaq, musiqi nömrələri olacaq, tanınmış simalar, ictimai xadimlər olacaq, deputatlar olacaq. Onlar hamısı öz fikirləri ilə bölüşəcəklər, çağırışlarını eləyəcəklər ki, bu marafona hamı qoşulsun. Həm veriliş, həm konsert. Dünən məşqləri olub, bugün də olacaq. Mayın 25-də görüşərik. Koronavirusla bağlı statistika belədir ki, Azərbaycanda koronavirus infeksiyasına 432 yeni yoluxma faktı qeydə alınıb, 1024 nəfər müalicə olunaraq sağalıb, vəfat edənlərin sayı 10 nəfərə enib. Çox gözəl. Koronavirus demişkən, vaksinasiyadan xəbər verim. Deməli, Azərbaycanda bugün 35.914 nəfər vaksinasiya olub. Bu barədə Nazirlər Kabineti yanında operativ qərargah məlumatı yayıb. Gün ərzində birinci mərhələ üzrə vaksinasiya olanların sayı 10.727, ikinci mərhələ üzrə vaksinasiya olanların sayı isə 25.187 nəfər təşkil edib. Azərbaycanda bugünə qədər vurulan vaksinaların ümumi sayı 1.834.657-dir. Birinci mərhələ üzrə peyvənd olanların sayı isə ümumi 1.042.781-dir. İkinci mərhələ üzrə vaksinasiya edilənlərin sayı isə 791.876 nəfər təşkil edib. Bunu qeyd edeyim ki, bu dünənə olan məlumat idi. Statistika mərkəzindən aldığımız məlumatlara görə ümumiyyətlə təşəkkür edirik. Kanadalılar deyirlər ki, yeni bir peyvənd icad ediblər. Yenə. Təzədir, bitki mənşəlidir. 200 nəfərin üzərində sınaqlar keçirdiblər. 200 nəfərdən heç kəsə heç nə olmayıb. Yaxşıdırlar hələ ki. Və anticisimləri xəstəlik keçirənlərin plazmalısındakı anticisimlərdən daha da artıqdır. İndi ola bilsin ki, kimsə yenidən pul qazanmağa başlayacaq. Dünən mənə bir patientim anticisimlərini göndərmişdi. Özlərini? Özünün. Yox, anticisimləri özünü göndərmişdi. Nəticəsini görəndə dedim ki, qardaş, sən sat. Qanıvı sat. Çoxdur. 1840 necə idi? Norma necədir bəs? Yox, ümumiyyətlə, 1.1-in üstündənsə bar deməkdir. İndi gör, bu infeq necə keçirib, yukarılar 1800 necədir? Biznesə başlaya bilər, balaca bir biznesə. Dedim, plazmanı satsın bu... Nədir bu, vaxtın düzəldən şirkətlərə? Məncə də ola bilər. Məktəblərdə durum. Məktəblərdəki vəziyyət, aha. Əyani tədris qismən bərpa olunduğuna görə. Hətta səhər tezdən mən tezdən gəldiyim üçün, yəni 5.35-də o yuxudan oyandığıma görə, 6-da artıq yola düşdüyümə görə, artıq görə bilirəm məktəbləri. 6-da məktəbə gedənlə piyada gedirəm. Yox, Xəzərə çatanda şəhərdə artıq görəm. Yəni, Lökbatandan çıxıram, şəhərə çatanda ki, sən niyə 5.30-da evdən çıxırsan? Bu haqda biz növbəti verilişlərimizdə ayrıca bir rubrika açacaq. Bir parçası, mən video çəkəcəm yolu. Çox maraqlıdır ki, niyə belə tez? Doğrudan çəkək, gələn video. Mən videomu istəməzdim, görəsiniz. O videonu biz əgər yol polisinə göstərsək, sənin sürdüyünü. Başını əlimdən alacaqlar. İnanmıram ki, onun nəticəsi yaxşı olacaq. O sənə elə gəlir. Sabahdan yol macəralarımızı çəkək, gələ-gələ. Mənə yol polisi saxlayacaq. Deyirəm ki, bilirsiniz, mən çox
disiplinli sürücüyəm. Bir xanım hiss olunur. Yaxşı öyrənməsiniz tam saçmalıyam. Mən məktəblərdə koronavirusla bağlı durumu izah edim sizə. Vəziyyət necədir? 3 nəfər şagirddə 37 dərəcədən yüksək hərarət müşahidə olunub. Bunlar evə göndərilib, amma yoluxma halları yoxdur. Müəllimlər arasında, yəni təhsil işçiləri arasında yoxdur. Tədris davam edir, hər şey qaydasındadır və mütəmadi olaraq dezinfeksiya işləri də aparılır ki, bu qabaqlayıcı tədbirlərdə də hardasa bunu profilaktik olaraq edirlər ki, yəqin ki, bütün məktəblərdə, çünki istər-istəməz giriş, çıxış. Fərqli-fərqli ailələr. Hə, bəli, amma isti havalarda, ümumiyyətlə, ola bilər uşaq istidə gəlib, günün altında gəlib, nə bilir, maşın isti olub, gün vurub, ona görə 37-37-1-2, yəni bu fibril kimi göstərə bilər temperatur. O, 5-10 dəqiqə otursa, biraz sakit dərsə, müstəkən su içsə, bəlkə də qızdırması normal çıxacaq. Güman ki, bu 37 dərəcədən yüksəyi ona görə çıxıb, amma istənilən halda, yəni qabaqlayıcı tədbirdə, bir gün dərsdən qalsın, göndərsinlər evə, nəinki onun məktəbə daxil olub, yoluxma riskini artırsınlar. Bilmirəm, bizimki bugün ümumiyyətlə getmədi məktəbə ki, mən online qatılacam. O deyəsən, yaşla bağlıdır. Bilim, bizimki deyir ki, yox, əksinə gedirəm orada, darxıram, münsiyyət olsun, qaçmaq məsələ var. Məsələ burasındadır ki, bizimki də yoxdur, ona görə heç nə deyirdim. Başıma gəlsin, bizim, başıma gəlsin tez bir zamanda. Məhəbbət xanımın ki, deyir ki, idman dərsi var. İdman dərsi var. Mədəniyyət xəbərləri. Tbilisi'də Mirzə Fətəli Axundzadə adına Azərbaycan Mədəniyyət Mərkəzində Nizami Gəncəvinin Gürcü dilində əsərlərinin təqdimatı olunub. Bu əsərlərin arasında Xəmsədən olan üçü daxil olunub. Leyli və Məcnun, Xosrov və Şirin və Yeddi Gözəl. Bu il Nizami ilidir, ona görə də bu tədbirlər silsilə tədbirlərdir, bütün dünyada keçiriləcək. Bu tədbirləri də keçirən Diasporla İş üzrə Dövlət Komitəsidir, təşkilatçılıq edirlər. Təqdirə layiqdir, qoy hamı öz dilində bizim Nizaminin əsərlərini oxusun, bilsin, əzbərləsin. Ümumiyyətlə, maraqlıdır hal-hazırda necədir. Mən məktəbdə oxuduğum dövrdə belə o ildən başladılar, deməli, Azərbaycan ədəbiyyatı ayrıca bir fən var idi. Məsələn, mən rus bölümündə oxuyurdum. Biz təbii ki, daha çox, sən də bilirsən bunu, amma sonra səhv etmirəmsə 8-ci sinifdə bizdə başladılar, 9-da ola bilər, yəni tam dəqiq bilmirəm, Azərbaycan ədəbiyyatı. Literatur Azərbaycana kimi bir fən var idi ki, biz orada Leyli Məcnunu, məsələn, mən rus dilində oxumuşam. İndi hal-hazırda necədir vəziyyət bilmirəm. Yaza bilərsiniz bizə bu haqda, əgər şagirdlərdən bizi kimsə izləyirsiniz. 055-450-95-95 bizim WhatsApp nömrəmizdir. Ümumiyyətlə, nəsə bir sözünüz, fikriniz varsa yazın. Ümumiyyətlə, bilirəm ki, məsələn, oğlum Aybidə oxuyur, onlar keçirlər, Azərbaycan ədəbiyyatını da oxuyurlar. Mənə hələ biraz tezdir, biz də Aybidəyik, amma ki, hələ ikinci sinifdir. Yəni, maraqlıdır, ümumiyyətlə, bilsən, həm Azərbaycan tarixi fənni var idi, Rus sektorunda var idi, bilmirəm, İngiliz sektorunda var yoxsa yoxdur. Azərbaycan dili tədris olunur əlbəttə. Dili var, Azərbaycan tarixi. Azərbaycan tarixi. Rus dilində var. Keçmişik biz, bəli, istoriya Azərbaycanda var idi, amma bilmirəm, İngiliz sektorunda necədir, hal-hazırda vəziyyət necədir. Yəni, sadəcə maraqlıdır mənə. Bizim bir dənə sürətimiz də var. Olmalıdır. Sürətimiz var, keçək sürətimizə. Nə haqdadır sürət, Umunisə xanım? Buyurun. Gəlin, baxaq. Baxaq görək sürət. Kino haqqındadır, buyurun. Niyə dedin? İnteract Online 2020-ci ildə Azərbaycan Respublikası Mədəniyyət Nazirliyinin dəstəyi ilə Debüt Film Studiyası tərəfindən yaradılıb. Bu Interact Lab tədris layihəsinin çərçivəsində həyata keçirilən onlayn tədris proqramıdır. Interact Online elektron platforması gənc, kinematografçılara tanınmış beynəlxalq peşəkarlarla onlayn masterklasslar və workshoplar vasitəsilə məlumat mübadiləsi imkanını təklif edir. Bu il ərzində ilk sessiya indi 2-ci iyulda, 3-cü oktyabrda olmaq şərti ilə ssenarilərini inkişaf etdirəcəklər və nəticədə debüt studiyası bu filmləri istehsalını da planlaşdırır və önümüzdəki illərdəki istehsal planına daxil olacaq. Bu il proqram 3 mərhələdən ibarətdir. Proqrama Oscar, Cannes, BAFTA və Emmy mükafatlı filmmakerlərin keçirəcəyi masterklasslarla yanaşı, peşəkar, tutor tərəfindən keçirilən ssenari üzrə workshop da əlavə olunub. Öz növbəsində workshop 3 mərhələdən ibarətdir. Seçilmiş iştirakçılar özlərinin qısa metrajlı film ideyası, mövcud olan loglayn və qısa sinopsislə qatılacaq. Hər mərhələdə ideyalarını inkişaf etdirərək, workshopun sonunda ssenarilərini formalaşdıracaq. May ayında keçirilən ilk mərhələdə masterclass keçən qonağımız Oscar Cannes və BAFTA mükafatlı ssenarist
Christopher Hampton olub. Dünyanın ən önəmli dramaturqlarından biri olan Hampton'ın filmografiyasında Əli və Nino, Təhlükəli Əlaqələr, Klas, Ata və özünün həm də rejissoru olduğu Carrington kimi filmlər də var. Onun Ata filmi 2021-ci ilin Oscar mükafat vermə mərasimində 2 nominasiyada qalib oldu. İyul ayında 2-ci mərhələnin qonağı Cannes Kino Festivalında ən yaxşı qısa metrajlı film nominasiyası üzrə Qızıl Palma Budağı mükafatını qazanan Sami Hal olacaq. Qahirədən Parisə, oradan isə Cannes-a gedən uğur yolu onu master klasımız üçün ideal rejissora çevirir. Oktyabrda keçiriləcək son master klasın qonağı Oscar mükafatına namizəd olan və Emmy mükafatını qazanan Henry Hughes olacaq. Bir gün və tir filmləri ilə ən çox tanınan bir ssenarist və rejissordur. For Post filmində isə prodüser və aktyor kimi çıxış edib. Henry Hughes ssenari sənəti ilə bağlı öz təcrübəsini bölüşəcək. Debut film studiyasının əsası 1987-ci ildə Azərbaycan Respublikasının xalq artisti rejissor Eldar Quliyev tərəfindən qoyulmuşdur. Azərbaycan Respublikası Mədəniyyət Nazirliyinin nəzdində yerləşən debut film studiyası qısa və tam metrajlı debut filmlərinin çəkilişi həmçinin kinematoqrafçıları üçün təhsil proqramları və Azərbaycan istehsalı olan audiovizual məhsulların beynəlxalq bazarda təbliğini reallaşdırır. Biz davam edirik dostlar və artıq qonaq əyləşəndən suallar, mübahisələr başlayıb. Tural da deyir ki, bizim efirimizin baş münəccimi Tutu Zeynalova olsa da qonağımız hal-hazırda astroloq Səbrə xanım Cəfər bizimlə bərabərdir. İnanıb-inanmamaq söhbətini müzakirə edirik. Xanım deyir ki, mənim yoldaşımda inanmırdı, amma inanmağa məcbur etdim. İndi görə Turalı inanmağa məcbur edəcək yoxsa yox? Məni yeganə maraqlandıran bir şey var ki, Merkuri retroqraddadır yoxsa yox? Bax, bir dənə bunu bilim, qalan hər şey düzələcək. Merkuri hələ ki retro pozisiyasında deyil, amma mayın 29-undan etibarən başlayacaq 21 günlük. Nə bir dənə bildiyim şey o. Nə olacaq Merkuri retroqradda olanda? Ümumiyyətlə, ünsiyyətdə problemlər yaşanır, yanlış anlaşılmalara müsait olur insanlar həmin dönəmdə. Mesajlar yanlış nömrələrə ünvanlanır bəzən. Ağzımızdan istəmədən, yəni fikirlərimizdən fərqli fikirlər çıxır. Bəlkə normal vəziyyətdə. Efir yoxdur, Tural. O qalsın bir qıraq. Mənə maraqlıdır, Merkuri mobil operatorları necə təsir göstərir ki, başqa nömrələrə? Çox təsirlər var. Həqiqətən də elektronik əşyalarının durumuna çox təsiri var. Məsələn, Merkuri retrosu dövründə 3 telefonu xarab olmuş biri. Kimi bunu sizə deyirəm, məhz Merkuri. Bəlkə siz inanırsınız, ona görə bu baş verir. Yox, belə olmuram. Ətrafımda da mən müşahidə edirəm. Buzdolabı xarab olanlar var və yaxud da nə bilim, televizoru, kompüteri xarab olan insanlar. Yəni, mayın 29-unda evdə neysə bənşət texnikası sıradan çıxsa, birin ki, Merkurinizi bilin. Heç kimi özəl mesajlar yazmayın. Məsələ də burasını davam başlayaraq edəcək. Bəli. Bəs yaxşı 29-u, mayın 29-u başlayır. Mayın iyunun 6-sında formula keçir. Avtomobillərə nəsə ola bilər? Avtomobillərə olmaz inşallah elə bir şey. Avtomobillərə Merkuri o qədər təsir göstərməz. Aha. Belə bir şey varmı ki, Səbrə xanım? Məsələn, deyirlər ki, insan özü özünü kodlaşdıra bilir. Nə mənada? Məsələn, çox fikirləşir, ay da bu belə olacaq, bu belə olacaq, bu belə olacaq. Sən getsən o bunun olmasına biraz təkan verirsən. Nə qədər çox inanırsansa olur. Bu, şuur altı ilə əlaqəli problemdir. Yəni, insanlar daha çox bir söz vardır, deyirlər, nəyə inansan, onu yaşayarsan. Bu düşüncədən, yəni, insan beynində yaratdığını yaşayır əslində. Yəni, onda belə çıxır ki, siz özünüz özünüzə əksik edirsiniz də. Siz nə deyirsiniz, mən nəyə inansam, o da olacaq. Astroloqun dediyindən asılı olmayaraq. Və əksinə dediyindən asılı olaraq mən ona inansam, o da baş verəcək. Astroloq sizə doğum xəritənizə, doğum planınıza baxaraq həyatda getməli olduğunuz yönləri, istiqamətləri göstərə bilər. Amma istənilən halda seçim yenə də sizin öz öhdənizə qalır, öz ixtiyarınızda. Bəs mən əgər sizin o ulduz xəritənizə inandımsa, demək o, mənim başıma gələcəkdir. İnanmasam, gəlməyəcək. Razısınız? Biz siz o ulduz xəritəsində göstərilən məqamlar ki var, onlar sizə fal niteliyində çatdırılmır. Məsələn, mənim durumumda bu belə deyil. Mən sizə həmən gün, məsələn, özünüzü hansısa təhlükələrdən qorumağı və yaxud da hansısa məqamlara diqqət etməyi tövsiyə edə bilərəm. Amma mən sizə, məsələn, bugün başınıza bu hadisələr gələcək demirəm.
Deyir ki, məsələn, bugün çalışın, heç kimdən mübahisə etməyin. Artıq o mübahisə yaranır. Əslində, heç bir gün mübahisə etmək misal üçün, yəni bugün mübahisə etsən, işi bitirə bilərsən. Misal üçün, sən o an onu yadıva salıb mübahisədən çəkinsən, haradasa özünü bu vəziyyətin sığortalamış olacaq. Düz başa düşdün? Bəli, uzun zamanda bu müşahidələr də göstərir ki, məsələn, Mars kimi, Saturn kimi planetlərin yer üzünə yaxın pozisiyada, yəni daha çox görünür pozisiyada olduğu zamanlarda, yəni yer üzündəki hərəkətlərdə də daha çox belə aqressivlik müşahidə olunur. İnsanların bir-birinə qarşı rəftarında da müharibələr müşahidə olunur. Yəni, ona görə insanlara... Bunu maqnit sahəsinə bağlaya bilərəm. Mən deyən adımdır. Yəni. Çay iç. Yaxşı. Səbri xanım, siz bayaq dediniz ki, bu tarix planlaşdırmaqda kömək edir. İnsan həyatını haradasa planlaşdırmaqda kömək edir. Bugün dalaşma, bugün gülmə, bugün nə bilim, yatma. Yaxşı, bəs əgər doğum tarixini tutalım ki, anam düzdür bir mənə. Misal üçün, mən 7-də doğulmamışam, səhər 7-də doğulmamışam. Axı, 8-də işləmiş, 10 dəqiqə doğulmuşam. Onda nəsə böyük bir dəyişiklik, qlobal bir dəyişiklik baş verir. Mən isə səhv desəm, misal üçün, doğum tarixi, zaman, doğum saatmi. Bəli, yüksələn bürcünüzün dərəcəsi dəyişir. Mən xərçəng bürcüyəm, ilun 8-də anadan olmuşam. Mən sizə deyirəm ki, mən 8-də işləmiş, 7-də işləmiş, 8 dəqiqə doğulmuşam. Demək, 7-də işləmiş. Yəqin ki, deməli, 7-də işləmiş. Elə məlumatlar var ki, onu efirdən hamı bilməməlidir. Onu bəlkə təklikdə müzakirə eləyəsiniz. Yox, maraqlıdır. Yəni, böyük qlobal mı dəyişiklik ola bilər mənim həyatım? Qlobal dəyişiklik dedi. 10 dəqiqə eşitdim. Yüksələn dərəcəsinə düşən planetlər vardır. Onların insanların həyatına və yaxud da istər xarici görünüşünə, istər düşüncələrinə təsirləri vardır. Və insan, təbii ki, siz saatı səhv dediyiniz vaxt sizin yüksələn bürcünüzdə bir dəyişiklik olacaq. O zaman sizin xarakterinizlə, düşüncələrinizlə uzlaşmayacaq yəni həmən xəritə. Və məntiqli olaraq xəritədə 12 ev halında düzülür bürclər və bu 12 evin hər birisində öz anlamları, öz mənaları var. O zaman onların da yerləri dəyişəcək və artıq sizin həyatınızı tamamilə əks etdirməyəcək. Məsələn, bürclərin hər dərəcəsində bir sabit ulduz var. Yəni, o ulduzun da, məsələn, həyatımıza bir şəkildə təsirləri var. Narahat olma, təbiət səni heç nədən küstürməyib, Umisə. Məsələn, mən sizə çox üzr istəyirəm. Bir sadə misal deyim sizə. Astroloji xəritələrdə 5-ci ev incəsənəti təmsil edir və Venera da hər cür incəsənət sahələrinin təmsilçisidir. 5-ci evində Venerası olan bir insanım və İncəsənət Universitetinin məzunuyam. Bəlkə siz bunu bilirdiniz, buna bilmirdim, inanırdınız. Bilmirdim, qətiyyən mən 30 yaşına qədər ümumiyyətlə çalışmam, heç belə deyim sizə ki, doğum xəritəsində olan şeydi çox... Yaxşı, həyatınızda nə baş verdi ki, bununla maraqlanmağa başladınız? Həyatımda çox böyük hadisələr baş verdi. Həqiqətən də, yəni o qədər təfərrüatlar... Səbri xanım, 2021-ci il hansı bürclər üçün uğurlu olacaq? 2021-ci ilin favoriti balıqlardır, bildiyim qədər. Hal-hazırda balıqlardır, bəli. Papa. Çünki Jupiter məhz balıq bürcündə tranzitə başlayıb və çox uzun zamandır bu tranziti gözləyirdik. Biz daha çox onların şansınadır. Sonra? Ondan ziyadə bu il əkizlər bürcünə daha çox şanslı olacaq, çünki məhz Jupiter tranziti onların kariyera evindən keçir. Tərəzilər üçün necə olacaq? Əkizlərlə tərəzilərə nə olursa bir yerdə olur. İkisi də ikilidir ona görə. Yəni, hər birisi həyatın bir sarısında. Bu balığa yaxşı bu il düşərdi, favorit oldu, əkizlər favorit oldu. Bu yerdə qalan 11 şey nəsin? Onların da hər birisinin... Onlar baxıb təsəlli tapsın. Yox, əsla. Məsələn, qoçlar 12-ci evlərindən alırlar o Jupiter tranzitini. Bəs işlər hardan alırlar tranziti? Onlar tranzitit qaldılar deyəsən. Onlar 8-ci ev tranzit verə bilirik. 8-ci ev traziti alırlar. Ortaq qazancılar, başqalarından gələn qazancılar, həmçinin banklar, kreditlər və yaxud da bu mövzularda daha şanslı olacağınız bir dönümə girişdir. Bəs xərçənglər hərdən alır? Yaman yerdə. Xərçənglərin 9-cu evində baş verir bu tranzit. Bu daha çox xarici ölkələrə səyahət, təhsillərini artırmaq. Sən mən tranzitimi soruşmadın. Çünki mən inanmıram o tranzitlərə, ona görə soruşmuram, amma Səbirə xanımın işinə çox hörmətlə yanaşıram. Astroloqları belə də falçılar kimi bir çox insanlar təəssüflər olsun ki, Azərbaycanda bəli bu belədir. Ümumiyyətlə, astroloq kimdir, yaşam koçu kimdir, falçı kimdir, bunları necə ayrı edək? Münəccim kimdir? Münəccim elə o bildiyiniz astroloqdur.
Ümumiyyətlə falçılar daha çox falçı mövzusu qoyabilirəm. Yox, ümumiyyətlə bizə bu koridorlar mı maraqlıdır? Mənalı olaraq deyincə onu deyim ki, kahinliklə astrologiyanı qarışdırmırıq. Çünki kahinləri yetişdirmək mümkün deyil. Kahin mediumluq qabiliyyəti ilə anadan elə doğulur. Amma bir astroloqu yetişdirə bilirsiniz. Onlara da inanmıram, amma qoyaq bir qırağa. Bax, deyirlər ki, gələn həftədən tutulmalar dəhlizi başlayır. Bu, ümumiyyətlə tutulmalar dəhlizi deyəndə nə deməkdir bu və hansı təsirlər olacaq? Bu, iki tutulma. Nəyin əsasında bunu deyirik biz? Deməli, 26 mayda Oxatan bürcünün 5 dərəcəsində bir ay tutulması yaşayacaq. Və 10 iyunda da Əkizlər bürcünün 19 dərəcəsində bir günəş tutulması yaşayacaq. Aspektlər aparırsa. Və həmən tutulmalar arasındakı period, məhz, yəni, deməli, 26 maylı 10 iyun arasındakı həmən period bizdə tutulma koridoru adlanır. Tutulmalar astrologiyada karmik hadisələrdir. Yəni, bir neçə qat dolunay gücünə sahib bir hadisələrdir və xüsusən də bu tutulma Cənub ay düyün istiqamətində baş verdiyindən bu tali yüklü dönüşləri bir növ canlandıracaq. Yəni, insanların... Heç nə başa düşmürəm, nə deyirsiniz? Valla. Bir az bizim dildə danışsaq. Yəni, məsələn, belə deyək, astrologiyada məhz bu tutulmalar bir növ insana nə tökərsən aşına, o da çıxar qarşılığına demək. Bunun üçün dəhlizi gözləmək lazım deyil əslində. Amma əslində, önəmli vurğuları da və qarşımıza çıxan önəmli hadisələri də məhz o tutulmalar dövründə yaşayırıq. Yəni, bu da təcrübə. Yəni, kimisə həyatının dönüş nöqtəsi ola bilər. Bəli, çünki ayın 23-də də Saturn retroya gedəcək. Demişdim hələ gedməsin. Məntiqlə artıq o da karmanın əfəndisidir. Yəni, bu da istər-istəməz həyatımızda yaşamış olduğumuz bütün növ yaxşı ya da pis fərq etməksizin önümüzə çıxaracaq keçmişdə yaşantılarımızın bəhrələri. Ümumiyyətlə, bürcləri nə gözləyir? Qısaca vaxtımız varmı? Hər bürcdən qısaca olaraq. Deməli, burada özüm üçün qeydlər götürmüşəm. Tutulmalar dövründə yüksələn qoçları bu dövrdə daha çox səyahət etmək, xarici ölkələrə getmək. Qoçlar səyahət edəcək? Təhsil almaq imkanı gözləyir. Lakin tutulmanın təsiri ilə bunlar bəlkə ailədəki qadın figurlarının təsirində, bəlkə bu ana ola bilər, həyat yoldaşı ola bilər, ola bilsin ki, planlarını bu 6 ayda qismən yavaş-yavaş... Arvad ola bilər, qoymasın getməyəsə. Yəni, pandemiyyədə, karantindir, COVID ola bilər. Reallaşdıra bilər. Həyat yoldaşı. Sən niyə şikayət edirsən, evdə tapılmırsan? Yüksələn buğalar daha çox maddi mənada, maddi mövzularla əlaqəli. Bu dönəm onlara borc verərkən və yaxud da borc alarkən diqqətli olmağı tövsiyə edirik. Çünki bu tutulma dostları sınama mərhələsidir bir yerdə də. Və bir işə başlarkən əslində şanslarını dəyərləndirərək başlasınlar. Uduza bilərlər. Bəli. Okey, sonra? Yüksələn əkizlərin zid bürcündə gerçəkləşir bu tutulma, çünki Oxatan əkizlərin zid bürcüdür və bu ikili münasibətlər evliliklər sahəsində baş verəcək. Burada partnerla əlaqəli fikir ayrılıqları, bir yerdə biri-birinin həyatdakı mövcudluğunu sorğulama durumları gündəmə gələ bilər. Yəni, həqiqətən də insanlar biri-birinə nə qədər faydalı olduqlarını, nə qədər müsbət təsir ediklərini... Qısaca keçək öbürsünə, yoxsa tərəziyə çatmayacaq. Daha sonra xərçənglər daha çox rutin həyatda, gündəlik işlərdə bu sahələrlə əlaqədar yaşayacaqlar. Bu tranziti iş yerini dəyişmək istəyən xərçənglər ola bilər. Daha üst bir pozisiyaya keçməyə çalışan xərçənglər ola bilər. Bir də görün, onun sahası qurumu mətbuat kəndir. Və ümumiyyətlə, bu tutulma dövründə dincəlmək, tətilə getmək yox, daha çox çalışmaq tövsiyə olunur xərçənglərə. Çünki məhz bu tutulmadan sonra onlar həqiqətən də uğurlu bir perioda girəcəklər. Yüksələn şirlər də daha çox maddi mövzularla əlaqəli olacaqlar, ev almaq, satmaq eyni zamanda. Maşın. Yüksələn qızlar ev, kariyer arasında tarazlıq vuracaqlar. Bunu gözləyir səhərdən. Tərəzilərdə nədir? Tərəzilərin həyatında yeni başlanğıclar etmək üçün dəstəkləyici bir ortam olacaq. Önlərindəki əngəllər yavaş-yavaş qalxacaq. Təhsillə əlaqədar yeni qərarlar ala bilərlər. Maddi mövzularda da önlərinə çox yaxşı fürsətlər çıxa bilər. Çox sağ olun. Yüksələn əqrəblər bu tutulma köhnədən qalan durum onları gündəmə gətirə bilər.
yani artık münasibetlerinizi bitirdiğiniz insanlar tekrardan hayatınıza bir şekilde girebilirler. Ex'den next olmaz. Ve sonundan emin olmadığınız işlere qalxış buyum deyirik. Yüksələn o xatanlar, onların bürcündə baş verdiyi üçün bu tutulma daha çox, onlar qərar vermək mərhələsindədirlər. Artıq birinin öhdəliklərini almaq yox, artıq öz həyatları ilə əlaqəli qərarlar verəcəklər. Oğlaqlar istəklərinə gedən yolda daha güclü olacaqlar bu dönəm. Çünki uzun müddətdir Saturn onların bürcündə idi və onları çox yormuşdu. Əslində bu doğrudur. Bax, bacım işin dəyişmək istəyirdi, alındı. Oğlaqlar bu dönəmdə öz iç səslərini dinləməlidirlər. Çünki onlar artıq o mərhələdədirlər ki, bu dönəmdə onlar düzgün qərarlar verə bilərlər. Doğçalar isə artıq həyatlarının sükanını, yəni tamamilə öz əllərinə almalıdırlar. Bu dönəm onların sosial həyatında, ondan sonra fəaliyyətlərində, təşkilatlarla, qruplarla olan işlərində çox önəmli. Səbrə xanım, təşəkkür edirəm sizə səbriniz üçün. Çox sağ olun. Astroloq Səbrə Cəfər bugün bizim studiyamızın qonağı idi. Mən isə istəyirəm yüksələn sponsorlarımız haqqında sizə məlumat verin dostlar. Belə danış, hamı xoşuna gəlir. Verilişimizin sponsoru Mesa Group şirkətidir. Mesa Group şirkəti estetik mərkəz və ya gözəllik salonu açmaq istəyənlərə kömək edir. Və siz bütün bu şirkətlər kosmetoloji və tibbi cihazlara möhtəşəm indirim elan edir. Və siz bütün bu kosmetoloji cihazları aranjısız, faizsiz, daxili kreditlə və 2 ilədək rəsmi zəmanətlə əldə edə bilərsiniz. Servis 24-7 xidmətiniz və tədris mərkəzi də mövcuddur. Ünvan Şəfayət Mehdi küçəsi 154. Ayla nömrəsi 077-421-0990 və ya 012-480-0945. Və keçirik növbəti sponsorumuza. Hər gün bizim əhvalımızı düzəldən, günə təbəssümlə başlamağımızı təmin edən, yarım qalan işlərimizi davam etdirməyə bizə enerji verən məhz təbəssüm çaylarıdır. Dadı, bergamot ətri və rəngi ilə təbəssüm çayları tam bir yenilikdir. Ləzzəti ilə üzünüzə təbəssüm bəxş edən əsr Seylon keyfiyyətli iri yarpaqlı təbəssüm çayları süfrələrimizə yol açıb və günə bir fincan təbəssümlə başlayın, çünki artıq təbəssüm vaxtıdır. Zobla bağlı probleminiz varsa, növbəti bizim sponsorumuz haqqında məlumat vermək istəyirəm sizə, ona görə diqqətli olun. Samara Tibb Universitetində təhsil alan Aysmed Klinikasının nəzdindəki qalxana bənzər vəzi xəstəlikləri Zob Mərkəzinin rəhbəri Cərrah Endokrinoloq Xəqani Həsənov tərəfindən Zob və digər qalxana bənzər vəzi xəstəliklərinin müayinəsi və müalicəsini həyata keçirir. Diqqətinizə çatdırmaq istəyirəm ki, Dr. Xəqani Həsənov pasiyentləri mayın 23-ü Qəbələ şəhərində Sağlam Həyat Klinikasında, mayın 27-si Ağcabədi rayonunda Kardiomed Klinikasında, İyunun 5-i Gəncə şəhərində, Yeni Gəncə klinikasında qəbul edəcək. Zobla bağlı problemləriniz varsa, indidən müayinələrə yazılın. Yazılmaq üçün isə telefon 050-603-81-82, 077-603-81-82-dir. Təşəkkürlər, çox sağ olun. Biz reklamlara baxaq, daha sonra qayıdacaq studiyaya. Çox maraqlı qonaq olacaq. Reklamlardan sonra yenidən qayıtdıq Səhər Mərkəzi studiyasına. Mən özüm belə bir təşəbbüslə çıxış elədim ki, qonağı, növbəti qonağı mən təqdim edeyim ki, tamaşaçılar elə bilməsinlər ki, mən bu mövzulardan danışmıram, çünki utanıram. Yox, əksinə, utanmıram, bu həyatın qanunlarıdır, hər kəsin həyatında baş verə bilər, qadınların. Sadəcə olaraq mən sualları vermədiyimdə məqsəd odur ki, mən ümumiyyətlə başım çıxmır. Yəqin ki, başa düşdünüz ki, qonağımız ginekoloq Yeganə xanım Əliyevadır. Xoş gəlmişsiniz, Yeganə xanım. İxtiyarı verirəm bizim xanımlarımıza, onlar daha çox sual verəcəklər. Nə isə mənə maraqlı gəlsə, mən sizdən mütləq soruşacaq. Necə kişilər, görürsünüz necə özlərimə, başım çıxmır. Amma hər şeydən də yaxşı başlar. Amma mən siz sual versəniz, daha iyi məqsədə uyğun olar. Bu problem sizin həyat yoldaşınız, xanımınız üçün yox. Ətrafınızda olan ananızda, bacınızda, bibinizdə, xalanızda baş verəndə ən azından biləsiniz. Onlar bilməsə də, siz onda heç olmasa onları düzgün yola yönəldəsiniz. İlk öncə məsləhətiniz olsun ki, ola bilər ki, bu cür problemlərdə hətta xanımlarda nevroloji əsəblərin pozulmasına qədər gətirib çıxardır. Onu da bugünkü görüşümüzdən sonra mən bir məsləhət xanı otağa açacağım. Demək, bugün biz klimaksdan danışırıq. Klimaks hər bir qadın həyatında bir mərhələ olub və olacaq və onun cinsiyyət sisteminin aktivliyini əks etdirir. Bu haqda zəhmət olmasa məlumat verərdiniz ki, ola bilsin ki, tamaşaçılarımız heç bilmirlər belə bir şey var. Bilmirlər və bəzən də görürsünüz ki, artıq
ana olublar, ana olduqdan sonra artıq bəlli bir yaşdan sonra heç özlərini maraqlanmırlar və ginekoloqa müraciət etmirlər ki, artıq bizim nəyimizə lazım, ana olmuşuq, övladımız var, bizdə bir problem yoxdur. Amma bu heç də xanımlar üçün düşüncələri daha dəqiq deyil. Hər bir xanım, hər bir zaman mütləq ginekoloqun müayinəsindən keçməli və müayinələrdən sonra lazım olan müalicələri almaq lazımdır. Biz bilirik ki, klinik artıq çox, hətta gənc yaşlarında da rast gəlmək olur. Öncələrdən belə bir şey var idi, 45-50 yaşında təsadüf olunurdu, 55 yaşına qədər başlaya bilərdi. Amma son aparılan təcrübələr nəticəsində artıq 35 yaşında, 30 yaşında xanımlarda da baxıla rast gəlmək olur, bəli. Və bu istər-istəməz xanımların bəziləri belə başa düşür ki, bu ötərici bir halda keçib gedəcək. Amma çox təəssüf ki, buna ciddi yanaşmaq lazımdır. Artıq burada həmin bu dövrdə istər-istəməz çox böyük bir problemlər yaşamış olur. Yeganə xanım, bu klinik ümumiyyətlə nədir? Gəlin başa salaq. Biz doğularkən bəlli bir yumurtalıqlarla doğuluruq və ondan sonra bu yumurtalıqlar başlayır bitməyə və yaxud necə rezerv mi azalır? Rezerv azalır. Bəli, getdikcə istər-istəməz hormonlarımızda dəyişiklik gedir. Artıq qadın hormonlarında estrogenlə progesteron azaldığı üçün həmin o dövr başlayır. Həmin o dövr başladığı üçün də xanımlarda arterial təzyiqinin yüksəlməsi, dəridə quruluq, bəli, sümüklərdə istər-istəməz kalsi çatışmamazlığı, hər hansı bir yaşdan sonra artıq o sümük çatışmamazlığının əsasında ayaqları, əlləri burxulan zaman artıq əldə, ayaqda sınıqların sınıqlara gətirib çıxardır. Onun üçün də hətta bəzən görürsən ki, dəhşətli bir dərəcədə nevroloji statusları vardır. Xanımlar oturub ağlayırlar və dəhşətli əsəb keçirdirlər. İstər-istəməz hər bir kəsə acı cavab verirlər. Artıq bunların bu yaşam tərzi, bəzən də görürsən ki, artıq bəzi xanımlar bu halı bilirlərsə, anlayırlarsa, bunlara çox pis təsir edir. Bunlar artıq həmin halı özlərinə qəbul etmək istəmirlər ki, bunlar da artıq klinik dövrə başlayıb, deyəndə də özlərini artıq qocalmış kimi hiss edirlər. Onun üçün də xanımlar hər bir yaşın öz gözəlliyi və hər bir dövrün öz həyatı mənası vardır. Əgər bu hallar başlayıbsa, burada heç də qorxmağa dəyməz. Simptomlara odur ki, birinci xanımlarda istər-istəməz. Xanım oturubdur, bəzən görürsən ki, otaq temperaturu həddindən artıq soyuq olsa da, amma xanımları istilik basır, tər, qızarıqlar, istər-istəməz hər hansı bir nəyisə bizə soyuqdursa, onlara isti olur. Özlərini sərinlətmək üçün hər hansı bir şərait axtarırlar. Sonra üzlərində daha çox qızartılar olur, arterial təzyiqi yüksəlir, saçlar tökülür, ayaqlarda dediyimiz kimi istər-istəməz sümüklərdə başlayır osteoporoz, kalsi çatışmamazlığı. Bir çox hallarda bəzən görürsən ki, xanımlarda hətta qaşınmalar da olur bütün bədəndə bununla əlaqədar olaraq. Bəzilərində artıq bütün əsəb sistemləri pozulur. Çox dəhşətli ağlayırlar. Yəni, nə olur qadın olur? Yəni, həssas olurlar. Psixoemosional durumlarında dəyişiklik olur. Həmin o hormonların çatışmamazlığı nəticəsində. Və sikl dayanır. Bəli, artıq dayanır. Dayandığı üçün də bəzən görürsən, söylədiyimiz kimi 30 yaşda bu hala rast gəlir isə mütləq müayənə olunmalı və bunun qarşısını almaq lazımdır. Deməli, bu müayənə olunur 30 yaşından sonra. Bəs 45 yaşından sonra həmən menopauza ilə qarşılaşan qadın müalicə oluna bilərmi? Uzada bilərmi? Uzada bilər. Bəzən görürsən ki, artıq 45 yaşındadır. Olur da, indi həyatımızdır. Naomi Campbell 50 yaşında ana oldu. Bəli, onu elə söyləmək istəyirdim ki, bəzən görürsən ki, həyatdır, bilmək olmur nə zaman ailə həyatı qurulacaq. Onun üçün də ailə həyatı qurandan sonra istəyirlərsə ana olmaq 40 yaşından, 45 yaşından sonra müalicə alıb, həmin o müalicədən sonra sikli yenidən davam elətdirmək olar. Həmin müalicənin əsasında da bütün hormonlar qaydasına düşür və xanımlarda əvvəlki həyat yaşam tərzinə dönmüş olurlar. Bax, klimaksı gecikdirmək üçün nələr etməlidir bir qadın?
Məsləhətdirmi ümumiyyətlə? Çünki istərsiniz biz hormonal sistemə müdaxilə edirik. Belə dərmanları nəzərdə tutmurdum. Qidadır, həyat tərzidir. Və yaxud belə deyək, yaş daha rahat keçirtmək üçün bu dövrü və yaxud biraz daha gecikdirmək üçün onu isə demişkən. Artıq burada ultrasəs müayinəsindən keçmək lazımdır və hormonlar, analizləri vermək lazımdır. Estrogen, progesteron hormonu mütləq yoxlamaq lazımdır. Və bir də qida çox önəmlidir. Bəzən görürsən ki, tərkibində soya olan bitkiləri daha çox qidalamaq lazımdır. Əgər xatırlayırsınızsa, mən körpə olanda zaten rayonda büyümüşəm. Yonca deyilən yəqin ki, bir bitkini xatırlayırsınız əminiz. Bir də quşəbbəy deyilən bir bitki var idi. Həmin onları yiyəndə və indiki həkiməm, həkim təcrübəmdə baxıram ki, niyə öncəki xanımlarda bu sikl gec olubdur, klimaks dövrü. İndiki araşdırmalar nəticəsində bütün preparatların tərkibində, dərmanların tərkibində həmin o yoncuya və quşəbbəyinin tərkibində olduğunu görürük. Xanımlar ondan daha çox qidalandıqları üçün bu klimaks dövrü də bunlarda gec baş verir. Yəni bunlar fitoestrojenlərdir mi? Bəli, onların tərkibində var. Və bir də soya tərkibli qidalardan daha çox istifadə edirlər. Yaşıl lobya. Yaşıl lobya da daha çoxdur. Onun üçün də bunlarda daha gec bu hal baş verirdi. İndiki artıq elə bir yaşam tərzimizə gəlib çıxıb ki, həmin o yancadan və yaxud da söylədiyim hər hansı bir tərəvəzlərdən, göyərtilərdən az istifadə olunur xanımlardan. İndi mən heç o yancanın istifadə olunduğunu görmürəm. Hətta rayonlara gedəndə belə fəslində də onun istifadə elədiklərini görmürəm. Doğrudan da deməli, hər bir qidanın özü hər bir orqanizmə çox mənfi təsir göstərdiyi də var, müsbət təsir göstərməsi də var. Onun üçün də hər zaman, hər hansı bir qidanı istifadə edəndə ona önəm vermək lazımdır ki, bu bizim orqanizmimizə hansı təsiri göstərəcəkdir. Mütləq bunlara önəm verməmiz lazımdır. Ümumiyyətlə, tünd yaşıl rəngli tərəvəzlər olduqca faydalıdır. Bəli. Buna dair ən son elmi çalışma göstərib ki, hər gün bir kasa tünd yaşıl rəngli tərəvəzlər rasionunda olan insanların beyni daha gec qocalır. Yəni, bu ümumi insanın qocalma prosesində də təsir edir. Həmçinin bilavasitə klimaks mövzusuna da girmək olar buradan, mən belə düşünürəm. Çünki sağlam qidalanan, fiziki aktiv olan qadınlarda biz görürük ki, bu dönəmi daha rahat keçirirlər, elə deyilmi? Bəs bu vitamin mineral balansına necə düşünürsünüz? Baxdırırsınızmı, hansı vitamin minerallar çatışmır? Bəlkə onları yerinə qoyanda da bu klimaks dövrü daha rahat keçəcək? Söylədiyimiz kimi osteoporoz əlamətləri olur. Həmin vaxtda kalsi çatışmamazlığı var və D vitaminin çatışmamazlığı olur. Və bildiyimiz şor, ağartı məhsulları, qatıqdır, sütdür. Bunlardan daha çox istifadə olunması məsləhətdir. Onun üçün də bəzən görürsən ki, bəzi xanımlar var ki, hətta bu ağartı məhsullarını heç belə yaxına buraxmırlar, qidalanmaq istəmirlər. Burada bir kiçik müdaxilə edəcəm. Süd deyəndə yaxşı olar ki, elə o soya sütündən, badam sütündən istifadə edin. İnək sütündən istifadə etməyin. Çünki ən son elmi çalışma göstərdi ki, inək sütü içən qadınlarda xərçəng riski daha yüksəkdir, nəinki digərlərində. Buna görə də çalışın bitkisəl süd məhsulu larına daha çox sütü verəsin. Çox insanlar Gerkulis. Aha, yulaf. Yulaf. Aha, yulafı sevmirlər, amma bu doğrudan da düzgün bir şey deyil. Yulafın tərkibində qadın üçün lazım olan bütün qida minerallar vardı. Bilirik, o yulafın tərkibində daha çox kollagen vardı. Kollagen də bilirik ki, bizim istər-istəməz orqanizmimizdə çox önəmli bir məsələdir. Həm üzlərimizin gözəlləşməsinə, həm də istər-istəməz klimaks dövründə bu yulafın özü çox faydalıdır. Yulafın maskaları da var. Bəli, onun üçün də səhərlər mütləq yulafdan istifadə etmək məsləhətdir. Hətta xanımlar özləri görür üçün o yulafı, hətta süd yox, belə onun su ilə adi şəkildə tez hazırlanır. Onu qida qəbul edəndə həmin xanımlarda istər-istəməz gün ərzində həm toxluq var, həm cümrahlıq var, həm də orqanizmə lazım olan bütün mineralları yulafdan almış olurlar. Bəli, hətta yulafın tərkibindəki beta-glukan maddəsi var ki, bir çox immun sistemini dəstəkləyən qida əlavələrin tərkibində məhz beta-glukan vasitəsi yer alır. Ona görə elə
pandemiya dövründə də o gedib bahalı beta glukan tərkibli vitaminlər almaqdan sonra yulaf istifadə etmək məqsədə uyğun edir. Klimaks dövrünü yaşayan qadınlar və klimaks dövrünü yaşamayan qadınlar arasında da anlaşılmazlıq olur çox vaxtda. Çünki kiməsə istidir, kiməsə soyuqdur. Bunları başa düşmək üçün bizi, yəni o qadınları başa düşmək üçün ən azından bundan məlumatlı olmaq lazımdır ki, bu qadınlara necə münasibət göstərəsən. Misal üçün Tural, elə sənə sözüm oldu ki, yəni daha anlayış göstərir. Daha anlayışlı olmaq lazımdır. Əsəbi olurlar. Bəzən də evdə görürsünüz ki, artıq bəylər bilmirlər ki, bunlarda nədir, hansı proses baş verir. Heç qadın özü də bilmir bir müddət. Bəli, onun üçün də əsəbi olduqları üçün evdə də bəzən görürsən ki, bu hallarda artıq bəzi çox söz söhbətlər yaranır. Qadınlardan danışırıq, amma kişilərdə də. Kişilərdən, kişilər əgər görürlərsə ki, evdə qadın əsəbidir, bir balaca o yan bu yandı, nəsə əhvalı yerində deyil, yonca, pendir və süd versinlər, hər şey düzələcək. Yox, sən çox arxayın danışma. Kişilərdə də klimaks olur. Eşitmişəm bu barədə, amma bir balaca tezdir mənə hələ bu haqda. O barədə mən androloq deyiləm. Androloqlar daha yaxşı. Mən indi androloq çağıraram bura, söhbət eləyərəm, siz də oturub qulaq asarsınız. Bax, Tutu xanım daha yaxşı bilir ki, doğrudan da hormonlar nə deməkdir? Hormonların artıq pozulması nəticəsində istər bəylərdə, istər xanımlarda hansı proseslər baş verir? Onun üçün də mən dedikcə Tutu xanım əlavələr edir ki, burada mən çox məmnun oluram ki, artıq tamaşaçılarımız da dəqiq anlayacaqlar ki, doğrudan da burada çox önəmli problemlər olmasın deyə öncədən həkimə müraciət etmək və klimaks dövründən sonra artıq xanımlarda başlayır çökəlmə, çəkinin artmasına, həmin o çəki artması nəticəsində sonradan da problemlər yaranır. Artıq çəkidə istər-istəməz onurğa sütundakı problemləri və hərəkət eləməklərində çətinləşdirilir. Onun üçün də bu xanımlar mütləq bunları nəzərə almalıdırlar və mütləq həkimə müraciət etməlidir. Yəni, xanım, bəzi qadınlar həmən bu dövrü yaşayanda bu hormonları qəbul eləməkdən qorxurlar. Qorxurlar ki, birdən çəki artar. Çəki artırmı o hormonları istifadə edir? Doğrudan da bunu düz vurguladınız. Bizim xanımların ilk öncə bir sözü var. İstəyir hormonal çatışmamazlıq olsun, istəyir hər hansı bir problem olsun. Başlayırsan, anamiz toplayırsan, sonra müalicə sisteminə keçəndə birinci sözləri olur ki, doktor, bizə hormona aid dərman yazmayın. Köçəlmə ehtimalımız vardır. Onun üçün də o hormonlar əgər çatışmamazlıq vardırsa, onu düzgün qəbul edəndə o artıq insanda köçəlməyə gətirib çıxar. Kökəlsəniz də qorxmayın, mən buradayım. Əslində həm. Yegan xanım, təşəkkür edirik, çox sağ olun. Əslində baxmayaraq ki, bir balıcı zarafata saldı. Mən belə başa düşdüm ki, vaxtımız bitib. Vaxtımız bitib, bəli. Sizlə uçur vaxt. Vaxtımız bitib, amma son günlər sosial mediada bir video var idi. Mən istəyirəm, indi o videoya biz bir yerdə baxaq. Orada azyaşlı səssizdir, azyaşlı uşaqların küçəyə atılması haqqındaydı bu video. Bunu çox tirajlayırdılar. Biz Azərbaycan Uşaqlar Birliyinin sədri Kəmali Ağazadə ilə telefon əlaqəsi yaratmışıq ki, soruşaq görək bu uşaqların aqibəti nə yerdədir, necə oldu. Kəmali xanım, sabahınız xeyir olsun. Sabahınız xeyir olsun, hər var. Zəhmət olmasa bu videoya bir fikir, münasibət bildirin və deyin bu uşaqların aqibəti necədir, haradadılar bu uşaqlar indi? Dünənləri artıq bütün mətbuat və dövlət qurumları bu məsələyə reaksiya verdikdən sonra uşaqlar hər dördü sığınacağa, əlbəttə ananın iştirakı ilə, çünki bu birinci mərhələdə biz bunu belə etməli idik, ananı razılığa gətirdik, ananın zərərli vərdişləri olduğundan adekvat davranışları demək olar ki, yoxdur. Bir təhər onu yola gətirib, razılaşdırıb, sığınacağa gətirdik, uşaqları sığınacağa yerləşdirdik. Ərizəsi əsasında və İcra Hakimiyyəti Abşeron rayonunun nümayəndəsi ona izah elədi onun hüquqları və onun bundan sonra atacağı adımlarla bağlı. Bugün qadın artıq Abşeron rayon İcra Hakimiyyətinə müvafiq komissiyanın iclasına dəvət olunub və orada onun birinci narkoloji dispanserdən keçirilməsi, onun həyat tərzinin yaxşılaşdırılması üçün mənzil kommunal təsərrüfatının əməkdaşları onun qaldığı evə gedib baxış keçirəcəklər. Orada antisanitar vəziyyət qiymətləndirilib, ora təmizlik işləri aparılacaq. Qadının ümumiyyətlə xəstəxanaya yerləşdirilməsi məsələsi gündəmdədir, çünki o müalicə almalıdır. Və ondan sonra heç kim demir ki, bu uşaqlar ata-anasız qalmalıdır. Sadəcə biz burada ata faktorundan ona görə danışmırıq ki, iki münasibətdən dünyaya gələn dörd uşaq var.
ata hakkında ümumiyyətlə atalar hakkında heç bir məlumat vermir. Məlum olur ki, bu aramızı qeyri-rəsmi, təsadüfi əlaqələrdən dünyaya gələn uşaqlardır. Və onu deyim ki, yolda 5-ci bir uşaq da var. Və hamilə olan bir qadının da zərərli vərdişlərinin olması dünyaya bir xəstə uşağın gəlməsindən xəbər verir. Kəmalə xanım, durumu yaxşıdır hal-hazırda. Təşəkkür edirik. Çox sağ olun ki, ölçü götürdünüz, vaxtında addım atıldı. Xatırladım ki, Azərbaycan Uşaqlar Birliyinin sədri Kəmalə Ağazadə bizim telefon xəttində idi. O bu günlər ərzində yayılan videoya şərh verdi. Uşaqlar sığınacağa yerləşdiriliblər, şükür olsun. Biz xəbərlərə ayrılırıq. Daha sonra qonağımız Etibar Əsədli olacaq burada studiyada. Xəzərə baxırsınız.
Bəli, Etibar Əsədli, piyanoçu, bəstəkar və bir çox müsabiqələrin laureatı hal-hazırda studiyamızın qonağıdır. Bir daha sabahınız xeyir olsun. Yeni qoşulan tamaşaçılarımızı da salamlayıram. Sizi salamlayırıq. Xoş gəlmisiniz, Etibar. Vətənə xoş gəlmisiniz. Həmişə vətəndə. Həmişə evində, işində. Həmişə yox, amma mənə daha çox orada lazımam vətənə, ona görə özümü yəni ki... Yəni, bizi orada daha çox təbliğ edirsən, orada düşünürəm. Bunu nə vaxt başa düşdürsən? Bunu vaxt başa düşündüm ki, artıq orada getdim, artıq Azərbaycan musiqisində bu qədər hörməti, dəyəri görəndən sonra ki, artıq Fransada, yəni Amerikadan Çinə qədər ifa eləmişəm. Ondan sonra başa düşündüm ki, mən orada daha çox lazımam Azərbaycana. Həmişə iş başında. Çox sağ olun. Maraqlıdır, orada bizim musiqiləri, yəni sözlərini yəqin ki, başa düşmürlər, amma bizim musiqini çox sevirlər. Mənim ifa elədiyim instrumental musiqi olduğu üçün orada sözlər çox az istifadə olunur. Ona görə musiqi danışır da. Ümumiyyətlə, deyilər ki, musiqinin dili yoxdur. Razısınız bu fikirlə? Bəli, yoxdur. Tez-tez Şəhriyar İmanovla bir yerdə, çox vaxt bir yerdə olursunuz da. Niyə məhz Şəhriyarla? Başqa bir partnerunuz yoxdur, yoxsa... Yox, mən hər dəfə Şəhriyarla olmuram. Sadəcə bəzi proyektlər olur. Bəzi çox vaxtı, həmişə, hətta... Yəni, o Nisə Şəhriyarın pərəstişkarı olduğuna görə, o səni tez-tez görür. Nə məsələdir? Bilmirəm. Deməli, yox, Şəhriyar İmanov kimi musiqilərimiz çoxdur. Məsələn, İmam Yar Həsənov kimi, Əlif Sərrəhimov kimi. Yəni, ondan başqa bizim oxuyanlardan Alim Qasımovdur, Fərqani Qasımovadır, Elnur Hüseynovdur. Araz İmanovla tez-tez layihələriniz olur. Bəli, olub, onunla da olub. Yəni ki, mən yetər qədər açıq bir musiqiçiyəm. Yəni, həm elektronlu, həm akustik, həm caz lazım olsun. Yəni, çox açıq, yəni, şans verirəm bütün janrlara. Ona görə, Şəhriyar nəyə görə daha çox ölkə kənarında olur? Çünki tar bizim milli alətimizdir. Şəhriyar da tar ifaçıları arasında demək olar ki, ən öndə gedən və ən müasir ifaçılardan biridir. Və onunla işləmək asandır. Ona görə ki, ona bir fikir verəndə, ona bir ideya verəndə, o onu iki qat sənə qaytara bilir. Və vibe da çox vacibdir də, o enerji məsələsi. Dalğala. Biz tuturuq bir-birini və ona görə rahat oluruz. Amma bir məsələ var ki, bütün bunlara baxmayaraq, kifayət qədər uğurlu musiqiçi olmağınıza baxmayaraq, daha çox sizi, bir çoxları Xudayarla duetdən sonra sevdi və sanki daha çox tanıtdı xalqı. Razısınız bununla? Mən belə deyərdim də, mən caz musiqisi ifa elədiyim üçün, zatən mən o, indi bir azdan söhbət eləyərdim detallı, o milyonlarla lazım olan tamaşaçı, hər kəs caz dinləyə bilməz, hər kəs klasik akademik musiqi, heç kim, hər kəs Bakı Musiqi Akademiyasını bitirməyib. Ona görə məni başa düşən musiqiçilər, məni başa düşən dinləyicilər çox qısa bir, necə deyərlər? Dar çərçivədə ola bilər. Amma bana, azadcə Xudayarın elədiyim musiqi Xudayarın simasında həm gözəl oxuyub, həm orada müharibə şəraitində musiqidən qalmamaq, dostları ilə o pozitiv abuhavada musiqi ifa eləmək və mənim də ona sadəcə müşahidə eləməyəm. Yəni, mən orada aranjmançı deyiləm, orada yeni musiqi yazmamışam, yeni bir şey. Sadəcə onu müşahidə eləyib, düz orada bir çox versiyalar var idi də. Siz bilirsiniz, ritm versiyası var idi, başqa aranjman versiyalar var idi. Amma elə deyirlər ki, ən gözəli. Çünki mən orada heç eləməyə ehtiyac yox idi. Sadəcə onu müşahidə eləmişəm və ürəyimdən gələn harmoniyaları ora vermişəm və belə bir alınıb yəni. Mən bilirəm ki, sizin mamanız istəyirdi ki, siz həmişə tar ifaçısı olasınız. Yəni, ola bilərdi ki, Şəhriyar İmanından bir yerdə tar ifa edirdi. Şəhriyar İmanı bindənə gəlir ki, nə yaxşı ki, sən hələ də tar ifa eləməmsən, çünki bizim bazarımız... Baş-başa gələ bilərdiniz orada biz. Bəli, amma mənim anım istəyirdi mən tar ifa eləyim. Bəs niyə piyano, necə olur? Çünki evdə piyano da var idi, tar da var idi və mən bütün gün piyanonun başında idim. Ondan sonra 5 yaşında artıq anam dedi ki, gəl başlayaq. Etibar, biz bu məqama qayıdacaq, amma mən bilirəm ki, Tutunun indi sponsorlar haqqında məlumatı var. Bir dənə onu deyək, sonra suallarım var sənə. Bəli, dostlar, bizim verilişimizin sponsorları var və sponsorlarımızdan biri Mesa Group şirkətidir. Estetik mərkəz və gözəllik salonu açmaq istəyirsinizsə, mütləq Mesa Group şirkətinə müraciət edin. Çünki ölkənin ən böyük tibbi və kosmetoloji cihaz seçimində malik olan Mesa Group şirkəti bugün bütün cihazları arayışsız, faizsiz, daxili kreditlə və düz 2 ilə dək rəsmi zəmanətlə sizə təklif edir. Bundan başqa tədris edir və öz biznes planınızı qurmağa da sizə kömək edir. Bunun üçün Şəfaət Meti 154 anvanına müraciət edin və ya zəng eləyin 077-421-0990 və ya 012-480-0945. Təşəkkürlər Mesa Qrupa. Növbəti sponsorumuz isə Təbəssüm çayıdır. Bu çayı içəndə bütün alınmayan işləriniz alınır. Çünki həm çaya, kimi çaya qonaq etmişsinizsə, onu razı sala bilirsiniz. Elçi gedəndə də tövsiyə edirik. Kimisə işi tutmayanda deyəcək ki, tutu dedik ki, alınmalıdır.
Mütləq. O da alınmaq üçün bir səbəb deyiri gəlmiş ki, daha da bergamot ətri və rəngi ilə təbəssüm çayları tam bir yenilikdir və ləzzəti ilə üzünüzə təbəssüm bəxş edən əsl Ceylon keyfiyyətli iri yarpaqlı təbəssüm çayları artıq süfrələrimizə yol açıb və günə bir fincan təbəssümlə başlayın, çünki artıq təbəssüm vaxtıdır. Təşəkkürlər sponsorumuza və Etibarla Şəhriyarla deyəcəkdim. O qədər Şəhriyar, Şəhriyar dedin. Söhbətimiz davam edir dostlar. Buyurun, Turalı sualı var idi. Bülbül adına Orta İxtisas Məktəbi. Daha sonra Bakı Musiqi Akademiyası. Görkəmli Arif Məlikovun tələbəsi. İndi Fransa. Növbəti? Növbəti artıq, belə deyim də, mən 5 yaşından musiqi məktəbinə gedmişəm. Daha doğrusu dərslərə başladım. Sonra 11 il klasik musiqi məktəbi demiş. 4 il. Bəstəkarlıq, 2 il master Fransa Caz Akademiyası. Artıq özümü bir vaxt var idi ki, deyirdim ki, mən nə vaxt tələbə olmayacağım da. Çünki özümü tanıyanım tələbə. Amma hələ də tələbəliyirsən. Yox, artıq 3 ildir mən orada dedim ki, stop. Artıq mən, çünki mən orada master klaslar verirəm. Fransız tələbələrə və müəllimlərə, Azərbaycan musiqisindən, Azərbaycan muğamlarından. Ona görə artıq gördüm ki, mən master klas verə-verə tələbə olmaq biraz düz gəlmir. O deyil. Bəs necə oldu məhz Fransanı seçdiniz? Yaxşı sualdır. Yəni, indiki bu siyasi müstəvidə Fransanın bizə olan münasibətini qoyaq bir qırağa. Ümumiyyətlə, adi sıravi Fransalıların bizim musiqiyə olan sevgisi. Çox yaxşıdır. Əvvəla suala cavab verim ki, nəyə görə Fransa? Çünki əslində... Mənim məqsədim Londonda oxumaq idi, çünki orada bir Royal Music Academy var, çox yaxşı göstəricilər var, sadəcə maddi cəhətdən çox baha idi, yəni poundundan hesablayan çox fantastik qiymətlərə gəlb çıxırdı və mən fikirləşdim ki, öz gücüm ancaq Avropada, bir də o dövrlərdə mən çox konsertlər çalırdım, Parisdə, İsveçdə və s. yaxın ölkələrdə və qərara gəldim ki, bir baxım, bir iki həftə qaldım, gördüm vəziyyəti, amma bəyənmədim, sevmədim Parisi. Sonra özümə dedim ki, bəlkə problem məndə ola bilər, yəni Paris kimi yerdə hər halda yaxşı bir musiqi ocağı ola bilər. Axır maraqlandım, gördüm ki, böyük bir dənə əməlli başlı caz akademiyası var imiş və iki dənə cəmi yer var dünya üzrə piyanocular üçün. Axır iki il hazırlıqdan sonra dil öyrənmək, nə bilim, nə uzun detallar keçdi və axır ki, gəldim, mən həmin o iki yerdən birini qazandım. Biz indi hal-hazırda, bax, görüntünü görürük, Eiffel Qülləsinin yanında, həmən bu aerodrom kepka ilə şəkil çəkdirmisən. Bu, növbəti dəfə sübut eləmək, çünki biz Azərbaycanlılar, hətta burada da Azərbaycanlıyıq. Yəni, indi Azərbaycanlıq demişkən, evlənməyə vaxt qalmadı belə başa düşdüm. Yox, evlənməyə ümumiyyətlə vaxt yoxdur hələ. Çünki mən Bakıya gələni, harada oturam. Mən hesab edirəm ki, bax, bu cümləni artıq başlıq eləmək olaraq, evlənməyə vaxt yoxdur. Həqiqətən də vaxt yoxdur, çünki biz vaxt aparıq sizi evlənməyə. Gələndən hər kəs doğru, nə oldu, nə var, dərsəndirsən, gözaltı yoxdur. Mən də deyirəm ki, gözlümdə. Türk uşaqqalı Fransada, ay qızlar. Özlə tərpənmək istəyir. Vaxt ver. Qolbaq yaxşıdır. Qolbaq. Yəni o şəkil, diqqətimi çəkir. O qolbağı mən neçə illərdir görürəm. Neçə illərdir yaşı var qolbaq, belə ora gəlirdim. 2011-ci ildə Londonda konsert var idi və getdiyi bir dükkanlara baxırıq, belə bir qolbaq gördüm. İki dənə aldım, çünki həmişə xoşladığım şeydən iki dənə alıram. Biri qırıldı, təbii ki, gözdəydi. Ondan sonra bu ən sonuncudur. Amma yerini tapmışam, yəni ki, yazılan mesajların üçündən biri o qolbağ barədə, o qolbağı haradan almışsınız, biz də istəyirik. Gözlər, inanclara inanırsınız. Yox, inanmıram. Məncə o qolbağın içində göz mıncığı da var, belə alt tərəfində gözləyməsin. Bəlkə qolbağ biznesi, yaxşı. Qolbağı artıq mən fikirləşdim ki, yeni çıxan muğam albom olacaq bu yaxında. Fikirləşirəm ki, limited edition olanda, yəni xüsusi limitli sayda üzərində qolbağ hədiyə verim. Etibar, biz həmən o yeni albomla nə vaxt çıxır inşallah? İyun ayının əvvəlinə düşünürəm. İyun ayının əvvəl. O albomdan bir mahnıyız. Xayiş edə bilərik. Hansını ki, sən təkif edə bilərsən müşahidsiz başqalarını? Onlar bir az da məlumat verim. Mütləq şəkildə. Çünki albomda mən tək deyiləm. Albomda dünyadan, Fransadan, Kanadadan, Amerikadan, İzraildən, Azərbaycandan, Türkiyədən çox yerdən, yəni ki, mən ora muğamın ətrafında bütün ən musiqi dinləri əcdahaları yığılmışam ki, orada muğamın gözəl təbliğə getsin. Deməli, burada Alim Qasımov, Fərqan Qasımova, Türkiyədən Hüsnü Şənləndirici, Natiq Ritim Qrupu, Ofri Nehemya, Chris Jennings, Maya The Face, Ərəf Sərəhimov. Orada çox yaxşı musiqçilər var və bu musiqçiləri mən
artık 3 ildir ki bu albüm üzerinde işləyirəm. Hələ də çıxmayıb və çox səbirsizliklə gözləyirəm ki çıxsın və son etapdayam. Teaser çəkilir. Artıq teaserdən sonra həmən çıxacaq albüm. Albüm başdan ayağa muğamdır. Mənim köklədiyim Azərbaycan muğamları üçün bu bir konseptdir və dünyada bu ilklərdən biridir. Çünki Azərbaycan muğamlarına heç vaxt piano köklənməyib. Bilirsiniz də çetvert tonlar var muğamda. Onu ancaq oxumaq, tarda, kamançada ifa eləmək mümkündür. Amma pianoda mümkün deyil çünki natural notlardır. Ara notları vermək olmur. Mən xüsusi olaraq o piyanonu köklədim. Mikrotonal piyano məsələsi həmən o söhbətdir. Onu köklədim ki, artıq o notları əldə edə bilim ki, piyanoda da mən sonda rahat ifa edə bilim muğamları. Və belə bir konseptlə... Yəni, bu o deməkdir ki, indi bizim piyanoda sən onu heç nə ifa edə bilməyəcəksən? Sizin piyanonu mən ancaq sındırıb, dağıdıb, dəyişib... Ehtiyac yoxdur, siz onu nəsindir, məndən dağıdmayın. Ona görə mən natural halda... Bir şey ifadəyim sizin için. Və indi hal-hazırda Etibar Əsədlinin yeni albomundan, bu yaxınlarda Işıq Üzü Görəcək albomundan bir ifanı dinləməliyik. Buyurun. Thank you.
Etibar Əsədli hal-hazırda studiyamızın qonağıdır dostlar. Qeyd edək ki, Etibar piyanoçu, bəstəkar və bir çox müsabiqələrin laureatıdır və Azərbaycan muğamını, Azərbaycan musiqisini dünyada çox peşəkarcasına təbliğ edir və bir çoxlarınız hansı Etibar deyəndə o Xudayarın ifasını sintez edən Etibar deyə tanırıq. Gəlin, təklif edirəm ki, bu ifanı da dinləyək bərabər, sonra Etibarla söhbət edək. Keçdi xəyalımdan öz gözəl yurdum, dumanlar başımda dastana döndü, dastana döndü. Keçdi xəyalımdan öz gözəl yurdum, dumanlar başımda dastana döndü, dastana döndü. Deyirlər bülbülə çəmən yaxşıdır, insan cəlalə zar vətən yaxşıdır. Şair surma vətən nə də yaxşıdır, adın gəncə könüm dastana döndü, dastana döndü. Şair surma nə də vətən yaxşıdır, adı gəlcək önüm, dastana döndü, dastana döndü. Allah rəhmət eləsin bütün şəhidlərimizə. Çox sağ olsunlar ki, bu günləri bizim üçün yaşatdırdılar. Sözün açığı bu ifanı dinləyəndən sonra hər hansı bir söz demək çox çətindir. Bu mahnını müşahidə edəndəki hissləriniz? Yəni, Bakıda deyildin artıq. Yox, Parisdə idim. Əslində, Parisdə çox belə qürbətdə olanda adam başqa cür olaraq, bilirsiniz də. Mən hər gün telefondan həm duyğusal, həm də mən atam tərəf Qabadlıdandır və o da bir emosiya qatır məsələyə və bütün günü telefonda tweetlərə, Ali Başkomandan tweetlərini gözləmək, nə bilim, hər kəslə belə bütün bu 44 gün ərzində o hər anı gecə-gündüz izləmək. Bu artıq emosional olaraq məndə, həm də ki, Fransa bilirsiniz ki, ermənipərəst bir ölkədir və mənim də konsertlərimdə dəfələrlə təxribatlar olub, yəni çox çəkmişəm də belə deyim və artıq bir şeyin sonu gəlir də, bir şey yetişir yəni bizim üçün və qələbə gəlir və bu həyəcan arasında hər bir video 1-5 təsir edir də mənə və bu Xudayarın videosunu görəndə yəni həqiqətən çox təsirləndim və biləndə ki, o artıq həyatda yoxdur və şəhidli zirvəsinə ucalıb və istərsəməz mən artıq piyano başına keçdim yəni artıq yəni planlı bir şəkildə olmadı. Planlı olmadı. Sadəcə əlimdə telefon ilə izləyə-izləyə dedim buna hansı tanınlıqdır, necə gedir belə çox belə təsirli halı qoydum və başladım üzərindən müşahidə eləməyə bir dəfə. Yəni bu bir versiyadır. Bir dəfə yəni axtarım ki nəsə eləyəcəm, nəsə yeni bir heç nə. Sadəcə olaraq natural olaraq oxuyur mən də üzərinə elə bir ki canlı diyanlı bir yanında və ifa eləyir. Sonra mən onu paylaşdım. Daha ikinci emosiya o oldu ki, Xudayarın qardaşı Məhəmməd qardaş mənə komment yazır ki, Xudayar sağlığında çox vaxt sizi dinləyirdi və hər zaman və ailəmizə də musiqiçi ailəsidir. Həmişə deyirdi ki, siz musiqinin xəbəriniz yoxdur, bu oğlana baxın, necə ifa edir. Belə bir komment yazıb və ondan sonra mənə belə həqiqətən çox doğru sağ olun. Mən əslində heç nə söz tapmıram indi hər hansı bir şərh verməyə. Mən əminəm ki, bu videoya hərəmiz ən azı bir 100 dəfə baxmışıq. Geri gəlmişkən nə qədər idi baxış sayı? Valla, hər sosialda fərqli idi. 100 mindən çox idi yəni. 100 mindən çox idi. Yəni, YouTube-da 100 mindən çox idi, Instagram-da 100 mindən çox idi. Hərəsində bir 100 min nə qədərsə. Hələ bizim bu verilişimizdən sonra daha da artacaq, çünki hamıya maralım gələcək. Bir də paylaşan insanların səhifələrindən izləyənlər çox idi. Çox səhifələr paylaşdı. Sənin səhifəndən yox, digər insanların. Bütün xəbərli saytlar. Bir çox insanlar paylaşmışdı. Edivar, uzağa gedmə. Biz buradayıq, bizim reklamlarımız var. Reklamlardan sonra davam edəcəyik, çünki suallarımız çoxdur. Hətta bəzi oyun demək olar buna. O da var. Buyurun, reklamlara baxaq, daha sonra davam edirik. Reklamlarımız bitdi, yenə də studiyadayıq. Qonağımız isə... İndi bizə qoşulanlar bilsin ki, Etibar Əsədlidir. Xoş gəlmişsiniz, Etibar bir daha. Çox sağ olun, xoş gəlmişsiniz. Etibar, yaxşı deyə, bax, musiqini təbliğ edirsən, Azərbaycan muğamını təbliğ edirsən, bunlar hamısı öz yerində, amma məişət mövzuları da var. Və bundan yan keçmək olmur.
Biz oturduğu üçümüz fikirləşdi bizim redaktorlarımızla, müəlliflərimizlə ki, səni necə sınayaq? Yəni, məqsəd səni sınamaq deyil idi, amma ki, maraqlıdır ki, sənin fikrin, yəni səni daha yaxından tanımaq üçün. Və belə qərara gəldi ki, 3, 4, 5, bir neçə vəziyyətlərdir. 6, 7, 8, 9. Bir neçə vəziyyətlər yazılıb bizdə burada. Biz istəyər ki, sən onları səsləndirəsən. Okey. Biz sözlə deyəcək bu hansı vəziyyətdir, sən onu ifa eləyəcəksən. Bax, başlayaq, demək, münasibətdən. Hər hansısa bir baş vermiş hadisəyə olan münasibətin. Birinci, belə bir şey yazılıb ki, iş yerinə gecikən zaman müdürlə üzbəüz gələndə sənin alət vasitəsilə olan münasibətin. Bax, belə çətin cümləni dedim. Mən gecikirəm də. Sən gecikmisən, müdür çıxıb qabağa və onun səsi. Sən kriminal şöbədə işləyirsən, deyəsən. Mənim üçün o kriminal bir vəziyyət əslində. Buyur, tutun. Etibar, imtihan vermişsən, nəticə müsbət çıxıb. Reaksiya. Did it. Növbəti reaksiya. Etibar, gedirsən, birdən ayağın qapının tininə dəyir. Çeçələ barmağın. Adətən gecə vaxtı olur, çeçələ barmaq divanın tininə dəyir. Səs də eləyə bilmirsən. Hamı yatıb. Baba gəldi, məsələn. Reski birdən. Sonra azalır axı. Məncə. Yəni. Okey, mən daha... Biraz nadir hallarda, amma hər kəsin başına gələ biləcək bir hadisəni deyim sənə. Niyə qızardın ki bunu deyəndə? Olur, yəni eşitmişəm bu barədə, çox oxumuşam bu haqda. Sevgiliniz sizi başqa xanımla görür. Olur, ha. Olmuşam. Kitablarda yazıblar bu barədə. Elə şey olur, mən... Mən də bilmirəm nə olan şeydir. Mən bilmirəm. Amma yazılır. Birdən olur. Ədəbiyyatda var belə hadisələr. Məkin onlarda da olur. Başqa adımlarım, sevgilim mənə o qadından görür. Sən başqa bir xanımlasan, sevgilin səni görür. Okey. Nə hansı vəziyyətdə görür? Müdür görsəydi, bundan yaxşı olardı. Deyirəm, hansı vəziyyətdə görür, o da vacibdir. Mən bir bilimlə ifa edəyim. Deyək ki, səhər verilişidir, ona görə küçədə. Ələlə, olə. Yəni, iş yoldaşımda deyə bilməyəcəksən. Sevgilin də çox qısqancdır. Vay, vay, vay. Yəni, nələr olacaq, təxmin elə. Üstündə də silah gəzdirir. Olə. Senari yazır. The end. Sizə çox bahalı hədiyə veriblər. Aha, nə gözəl. Yəni, həmşə istəmirsən, amma pulun olmayıb onu almağa və birdən-birə bunu hədiyə olaraq təqdim edirlər. Okey. Yeni sevgili. Hə, birincisi getdi də artıq. Təzə sevgilidir. Yaxşı. O da bahalı hədiyədir də. Yox. Okey. Əla. Keçən növbəti. Növbəti blokumuz var. İş arasındadır ki, bizim əlimizə hər zaman imkan düşmür sənə belə münasibət quraq, söhbət eləyək, ünsiyyət olaq. Həmçinin də ki, yanında, ətrafında, daha doğrusu, əalətin arxasında olasan sən. Ona görə biz köhnə hamımızın tanıdığı mahnılar var. İstəyərdik ki, onu sənin baxış bucağından görək. Misal üçün, bax birinci, yadıva gələr, ya gəlməz bilmirəm. Alim Qasımovdan Almaz Ələsgərlin bir mahnısı var idi. Səni axtara axtır. Olan sevgidir, eşqdir dünyanın tacı. Ay qız, ay qız, mən səni sevirəm, sevirəm. Bax, bu mahnını Etibar Əsədli aranjman eləsəydi, necə olardı, necə səslənərdi? Səni axtara axtara. Gəri, mən oxuyum, özüm bəş. Oxu, buyur. Yox, mən oxuya bilmirəm. Oxuya bilirsinizsə, siz oxuyun da, mən üstünü... Bizim gözəl oxuyan müğənnilərimiz də var burada.
idi orada. Maraqlı. Super. Yadımda qalan da. Aygün Kazımova. Badə nə badə? Okay. Yadıma gəldi o mahnı. Girişim, badə ifa edə bilməyəsən. Nəqarət yadımdadır. Ya, bizə də elə nəqarət lazım. Bizə də nəqarət lazım idi. Badə badə nə İti rəng İradə İbrahimova. Okey, oxuyun da sizə. Başla. Bahar çiçəyini itirən kimi mən də itirdim səni. Beləcəm. Fəsillər baharı gətirən kimi mən səni geriyə qaytarım necə? Suallar içində tənha qalmışam. Ne bilim, belki de gözüm. Ne bilim, eşkimin gözü körmüş. Ne bilim. Mahnını kedim gözüm kör. Ben onu sevmiyorum. Adımdan çıktı sözler uşağıma. Ne bilim yerinde sakla çünkü nöbeti mahnı Eyüp Yağubov'un Kim Bilir mahnısıdır. Xahiş eləyirəm. Umnisə, xahiş edirəm səni. Umnisəni beləlik və böyük səhnələrə göndəririk. Bəli, biz üçüncü aparıcı axtarışındayız artıq. Kim bilir? Çox aşağıdır. Nə olar bir anlıq keçmişəm? Gəl. İkiniz də gəlin, bura işimi var sizinlə. Verilişim al. Gələn dəfə biz məşq edib gələrdik də artıq bundan sonra. Əslində, sözün əsl mənasında... Bilet alaq. Aparırsınız. Mən ekspromptu çox sevirəm əslində və sizin indi bu dəqiqə nümayiş etdirdiniz. Umcə xanım, mən heç bilməzdim. Siz bilmirsiniz, mənim 3 oktava səsim var. Neşə oktava? Yadıma nə düşdü? Şərikli çörədə deyir, uşaqda fərasətə bax. Yox, mən də bilmirdim. Mən özüm də bilmirdim. Nə vaxt aşkar elədin özündə bu bacarığı? Bu dəqiqə. Etibar? Son 2 dəqiqə bundan öncə. Mən hesab eləyirəm ki... Dəyərləndir. Sən qiymət verməlisən. Perspektiva var. Məncə aparıcılıqdan vaz keçirəz, mütləq müəllim kimi. Ona görə biz artıq keçirik 3-cü aparıcı axtarışına. Siz keçirsiniz növbəti layihələrə. Bax. Zarafat danışırıq, amma ki, həyatdır, insan bilməyəməz. Yəni... Ən azından bilirsən ki, artıq Parisə getsən, Ac qalmayacaqsan. Bu hissəni kəsirsən, deyirsən ki, bax, mənəm, ha. Yeri gəlmişkən, bax, Azərbaycandan kimsə Parisə gələndə gənc müğənnilər, ifaçılar, hansısa musiqiçilər, onlara dəstək olmuşsan?
belə deyim də, ən çox online olur bizdə vəziyyət. Çünki Azərbaycanda gənc oxuyanlar, ifaçılar, piyanoçular hamısı yəni ki, məsləhət alırlar, yazırlar, bunu necə eləyim, filan şey necə olmalıdır. Hətta mənim tələbələrim var Azərbaycandan da, daha çox Fransadadır, amma online olaraq məşğul oluram gənc piyanoçularla və s. Çünki onlar Avropada oxumaq üçün onlar bilmirlər necə çıxış yolu tapsınlar, necə gəlsinlər öz hesablarına və s. Yəni, bu yollarda mən keçdiyimə görə daha rahat mən cavab verə bilirəm və təbii ki, musiqi suallarına da cavab verirəm və çox yaxşı musiqçilər var. Bir 5-10 ilə gözləyin, həqiqətən çox istedadlı musiqçilər gəlir. Yəni, sözün gəlir. Əsl mənasında etibar Fransada... Etibarlı adamdır. Fransada vətənə xidmət edir. Çalışıram, yəni mən çalışıram ki, Azərbaycan musiqisi necə olmasa layiqli yerini tapsın. Çünki indiki o qədər, tək Azərbaycan deyil, bütün dünyada bu belədir. Elə bir dövrə gəlib çatmışıq ki, artıq akademik musiqi artıq ikinci plana keçib. Yəni, Fransadan baxanda bu müasir Azərbaycan musiqisini necə görürsünüz? Belə deyim də... İnkişaf göz qabağındadır. Çox istedadlı dediğim kimi ifaçılar var, amma o kommersiya, belə kommersiya musiqisi deyirik də, o musiqilər biraz onları üstələyib. Artıq o musiqilər, yəni trend musiqilərə baxanda görürsən ki, orada musiqdən daha çox şov var. Amma təbii ki, şov biznesdə mən demirəm ki, ay o pisdir, onlardan... Yəni, amma milyonların ona baxması, həmişə deyirəm ki, o musiqin yaxşı olmasına xəbər vermir. O musiqini dinləyən insanların səviyyəsindən xəbər verir. Çünki, məsələn, 1 milyon insan əgər filan müğənnini dinləyirsə, o müğənninin yaxşı olması deyil də, o insanların... İzah edə bilirəm fikrimi? Yaxşı izah edirsən, mən istəyirəm indi bir balaca bu... Yaxşı, bu zövqü formalaşdırmaq məsələsini necə baxırsan? Bəlkə daha çox yaxşı musiqini təbliğ etsən, efirlərdə profesionallaşdırmaq... 1 milyon öbürsünə baxanı necə çəkək ki, düzgün musiqi qulaq alsınlar? Yaxşı sualdır. Necə çəkə bilərik? Təbii ki, bu birisi necədir? Yəni, insanları zorla gedib Bakı musiqi akademisini salmaq olmaz ki, o gəlsin musiqinin dərinlərini öyrənsin və s. Amma, məsələn, elə insanlar var ki, onlar yeniliyə şans verə bilirlər. Məsələn, o bilir ki, onun başı çıxmır, burada nə baş verir, amma ona şans verir. Və, necə deyim, orada bir nəsə axtarır ki, onu sevə bilsin də. Çünki mən, məsələn, 11 il klasik musiqi məktəbi, 4 il Bakı musiqi akademisi, bəstəkarlıq, 2 il caz. Yəni, 20 illik təhsildən sonra mən musiqi barədə danışa bilərəm də, belə deyim, düzdür. Yəni, ixtiyarım var ən azından ki, deyim ki, bu düzgün yoldur, bu səhv yoldur. Amma günahlandırmırıq heç kimi. Kim nəyə qulaq asmaq istəyirsə qulaq asın, demokratik ölkədə yaşayırıq. Ona görə zövqlər müxtəlifdir. Zövqlər müxtəlifdir, amma ki, YouTube trendinə düşən mahnılar, sən də görürsən onu, mən də görürəm onu, hamımız görürük onu ki, yəni, ümumiyyətlə, musiqidən kənar bir şeylərdir. Yəni, necə eləyək ki, bax, bu formalaşmamış zövq, bu, deyək ki, bir xəmir kimidir, bundan nə yoğursan çıxacaq? Yox, məncə xəmir kimi deyil, çünki artıq xəmir vaxtı keçib, yoğrulub. Çünki insan, mən bilirsiniz, yəni ilk 5-6 yaşında... Neyə ki, heç olmasa duzundan, istiyotundan, sumaxından biraz qataq ona? Ki... Biraz datda alırsın. Yəni, indi elə bir dövr deyil ki, cenzura qoyasan. Çünki hər şey açıqdır, internet səhifəsi, yəni internetdə hər şey artıq azaddır. Sadəcə olaraq, yenə də deyirəm, təbliğat gedə bilər. Məsələn, sadəcə olaraq bunun yaxşı, bunun pis olmasını ekspertlər deyə bilər. Heç olmasa o insanlar fərqində olsun ki, onun qulağısı musiqi bayağı musiqidir və yaxud da onun qulağısı... Məsələn, belə deyim, əslində, mövzu çox böyük mövzudur. Məsələn, Azərbaycanda baş verən trend musiqi meyxanadır da, düzdür. Deməzdim. Yox. Yox, var. Var, razılaşmaq olar. Məsələn, hansı musiqi, pop, adı da yoxdur, yəqin. Adsız. Adsız musiqilər. Məsələn, belə deyim də, Azərbaycan musiqisinin təbliği lazım olanda biz heç vaxt o 1 milyonluq, 5 milyon, 10 milyonluq musiqiləri dəvət eləmirik. Tutaq ki, Parisdə bu günlər Azərbaycan gecəsi eləyək. Kimi çağırırıq, məsələn? Etibar Həsədliyində. Şəhri Əlimanovu, İmamiyar Həsənovu, Əlif Sərayim. Əgər o düzgün musiqisə, milyonlar onu dinləyirsə, gəlin onu çağıraq, o Azərbaycan musiqini təbliğ eləsin. Çünki Azərbaycan musiqisi yazanda onlar çıxır. Mən burada tamaşaçılarımıza çağırış eləmək istəyirəm ki, əgər seçim qarşısındasınızsa ki, hansı musiqi yaxşıdır, hansı pisdir, biz Etibar Həsədliyini dəvət eləmişik ki, bu düzgün musiqidir. Bu yaxşı musiqidir, bu keyfiyyətli musiqidir. Bu cür musiqiyə qulaq asmaq, bu cür mahnılara qulaq asmaq lazımdır və yeri gəlmişkən mən səni dəvət eləmək istəyirəm yerə də alət arxasına ki, ola bilsin ki, həmən bu təzə albomundan olan bir info mahnı olacaq. Gəlin mən bir... Ya da səhər mərkəzi üçün nəsə ifa eləsin. Okey.
Ümumiyyətlə, səhər mərkəzi fransız dilində necə olacaq? Səhər mərkəzi, Saint-Denis du Matin, belə bir şey. Amma elə bir söz yox. Bilmirdin ki sən bunu. Biz hamımız bilirik, sən niyə bilmirsən? Etibar, biz səndən xahiş eləyəcək bir mahnı ifa eləyəsən. Ola bilsin ki, təzə albomundan olsun. Amma alət arxasına keçməmişsən əvvəl, biz də sən tamaşaçılarımızla sağollaşa bilərik, sən müraciət eləyə bilərsən. Mən hər kəsə təşəkkür edirəm. Sizə də, şəxsən hər kəsə, buradakı texniki heyətə və çox şadam ki, Bakıya gələndə o qısa müddətdə də olsa, gəlib heç olmasa bir təcrübəmi bölüşə bilirəm. Sizinlə belə maraqlı söhbətlər eləyə bilirəm. Yəni, hər zaman Azərbaycan musiqisi ifa eləyəcəm və hər zamanda, yəni bu musiqi mən çox sevirəm. Hara getsəm də çalışacağım ki, bu musiqi ilk öndə olsun. Biz gözləyirik səni, həmişə burada gözləyirik. Baxmayaraq ki, sən orada çox vacib işlə məşğulsan. Buyurun, Nisar. Gəldik, çatdıq sonra hər səhəri, səhər mərkəzinə üçün gününüz uğurlu və şən keçsin. Sağ olun, salamat qalın. Bugünlük bu qədər dostlar. Sabah eyni saatda, eyni mərkəzdə sizi gözləyəcəyik. Bizə baxmağı unutmayın. Bizə baxın, keyfiyyətli musiqi dinləyin, keyfiyyətli xəbərlər eşidin. Ümumiyyətlə, biz çalışırıq ki, sizin zövqünüzü oxşayaq. Sizin zövqünüz isə çox yüksəkdir, çox yaxşıdır. Sağ olun, salamat qalın. Etibar Əsədli isə artıq alət arxasındadır. Buyur, Etibar.